Hörmətli dostlar, bu gün səhər mənim Facebook profilimə və səhifəmə müdaxilə oldu və səhər biz bundan xəbər tutanda onun qarşısını almağa çalışdıq və buna qismən nail olduq. Birinci dəfə səhər saat 8 radələrində belə bir müdaxilə olmuşdu. Və mən ayrı bir deməli e-mail adresi əlavə etmişdilər mənim profilimə. Bu mənim profilimi və səhifəmi birgə idarə etmək cəhdi idi. Bunun qarşısı alınandan sonra deməli gün ərzində mən bu günləri gənc siyasi məhbus Fuad Əhmədlinin doğum günü olduğu üçün onun barəsində bir yazı yazdım və onun saxta ittihamlarla tutulması barədə bir yazı paylaşdım. Axşam saat 6-nı az keçmiş 7-yə işləmiş ikinci belə bir cəhd oldu və çox qısa bir müddət ərzində həm profil ələ keçirdilər, profil vasitəsilə səhifəyə daxil oldular. İlk növbədə belə bir komanda şəklində səhifənin və profilin üzərinə düşərək uzun müddət ərzində mənim deməli dostluq qrupumda olan çoxlu sayda insanları oradan çıxartdılar. Təsəvvür edin ki, mənim səhifəmdə 108.350 nəfərə qədər mənim səhifəmi bəyənən insanlar vardı, mənim səhifəmdə olan insanlar vardı. Onlardan qısa müddət ərzində 74.000 nəfərin blokladılar və səhifədən çıxartdılar. Hal-hazırda 34.000 nəfər deməli qalır səhifədən. Və uzun illər ərzində mənim Facebook arxivim orada yerləşirdi, onu dağıtdılar və həm səhifədə, həm profildə yer almış bütün video materialları, bütün yazılı materialları çıxartdılar və dağıtdılar. Facebook arxivi bütövlükdə məhv edildi və bu birinci dəfə deyil belə hal baş verir. Mütəmadi olaraq Azərbaycan hakimiyyət orqanları və onların yaratdığı gizli qruplar, hakimiyyəti tənqid edən profillərə, azad sözün ifadəçisi olan profillərə, hakimiyyətin deməli korrupsiya ilə bağlı siyasətinə yox deyən və onu ifşa edən profillərə və səhifələrə belə hücumlar olur. Bu hücumların arxasında Azərbaycan hakimiyyət orqanları dayanır və daha çox bizdə olan məlumatlara görə təhlükəsizlik xidməti bu işlə məşğul olur. Çünki bu həm də biraz da vərəsəllik yolu ilə gələn bir ənənədir. Çünki ona qədər vaxtilə Milli Təhlükəsizlik Nazirliyi, ifşa olunmuş Milli Təhlükəsizlik Nazirliyi bu işlə məşğul olurdu. Amma son dövrlərdə bu elektron informasiya vasitələrinə, sosial şəbəkələrlə bağlı çox güclü deməli hücumçu mərkəzlər yaradıblar. Bunun bir Milli Təhlükəsizlik xidmətində, Dövlət Təhlükəsizlik xidmətində yerləşir. O birisi prezident aparatında yerləşir. Üçüncü birisi Daxili İşlər Nazirliyində yerləşir və bunlar müxalifət nümayəndələrinin həm səhifələrinə nəzarət edirlər, onlara like edənləri, onların səhifələrinə şərh yazanları çağırırlar və müxtəlif cəza üsulları ilə tənbih edirlər, onların cibinə narkotik atırlar, polisə müqavimət adı ilə incidirlər, sutqalıq həbslər verirlər, uzun müddətli həbslər verirlər. Deməli, belə vasitələrdən istifadə edirlər və bu Facebook-un, bu sosial şəbəkənin deməli nəzarətdə saxlanılması, təqib edilməsi, insanların təqib edilməsinin yeni bir formasıdır. Bu səhifələrin dağıdılması artıq ənənəvi bir hal alıb. Bundan əvvəl də dəfələrlə mənim səhifəmi hücum ediblər. Təxminən bir həftə əvvəl Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlinin səhifəsinə deməli total hücum ediblər və
bu bizim səhifələrdə gedən materiallar obyektiv informasiya mənbəyi olduğu üçün hakimiyyətin repressiv siyasətin, siyasi məhbus düşərgəsi yaratmaq siyasətin tənqid etdiyi üçün insan haqları ilə bağlı siyasi məhbusların müdafiəsi ilə bağlı kampaniya apardığı üçün, eyni zamanda hakimiyyətin korrupsiya siyasətini, yaratma siyasətini ifşa etdiyi üçün bu, deməli, sosial şəbəkələrdəki imkanlardan istifadə edilir və bizdə olan məlumata görə hətta bu sosial şəbəkələrə müdaxilə məqsədi ilə müxtəlif dırnaqarası beynəlmiləl qruplar yaradılır və bura mütəxəssislər cəlb olunurlar. Bu mütəxəssislər vasitəsilə sosial şəbəkələrə nəzarət funksiyası həyata keçirilir. Çünki ölkədə müstəqil mətbuat, müxalifət mətbuatı ləğv edilibdir və bloklanıbdır. Hal-hazırda televiziyalara çıxış mümkün deyil, çünki bütün televiziyalar bilavasitə hakimiyyətin nəzarətindədir. Bununla yanaşı, deməliyəm ki, ölkədə artıq ayrı bir informasiya vasitələri qalmayıb, tənqidçi fikrin daşıyıcıları, müxalifət nümayəndələri, azad fikrin sahibləri bilavasitə sosial şəbəkələr vasitəsilə əhalini məlumatlandırmağa çalışırlar və bunun qabağını almaqdan ötürü Azərbaycanın hakimiyyət orqanı, ilk növbədə təhlükəsizlik orqanları və prezident aparatı, Yeni Azərbaycan partiyası, müxtəlif hücumçu dəstələr yaradırlar, troll dəstələri yaradırlar. Bu troll dəstələri vasitəsilə saxta rəy formalaşdırmağa çalışırlar və burada məqsədlərinə nail ola bilmədikləri üçün bilavasitə profillərin oğurlanması, səhifələrin dağıdılması və əhalinin sosial şəbəkə vasitəsilə informasiya almaq imkanını aradan qaldırmaq üçün istifadə edirlər. Bu kiber cinayətkarlıqdır və bu internetin məhdudlaşdırılması, Facebookun təqib edilməsi siyasətidir və hesab eləyirəm ki, belə hərəkətlər Azərbaycan konstitusiyasına vətəndaşların azad informasiya vermək və azad informasiya almaq siyasəti ilə bağlı, hüquqi ilə bağlı Respublika Konstitusiyasının və qanunlarının, Azərbaycanın qoşulduğu beynəlxalq konvensiyaların bilavasitə pozulmasıdır və vətəndaşların özəl həyatına müdaxilə cəhdidir. Ən başlıcası isə bu kiber cinayətkarlıqdır. Bu işin arxasında Azərbaycan hakimiyyəti və hakimiyyətin müxtəlif orqanları dayanır.